İlahi, heç kimi çarəsiz qoyma, çarəsiz yaşamaq ağır bir dərddir. Kimisə kiməsə möhtac eyləmə, zamanə dəyişib çoxu namərddir. Adam var yeməyə bir çörək tapmır. Adam var yeməyə bir çörək tapmır, adam var çörəyi zibil tək atır. Namuslu qeyrətli ailələr var ki, səhər ac oyanır, gecə ac yatır. İmkanlı əxlaqsız qadın görmüşəm, zakaz yeməklərlə it əzizləyir. Abırlı qadınlar utandığından üzünü gizlədib yol təmizləyir. Kişi var iş tapmır, uşağı acdır. Oğurluq eləyir sonra dörd divar, buna iş kəsənlər fikirləşmir ki, kimin pulu olsa gedib ev yarar. Oğurluq edəni qınamıram mən. Bədbəxt oğlu işə harda düzəlsin? Hara gedirsənsə elan vurublar 18 yaşında xanımlar gəlsin. Buna deyən yoxdur başıva dönüm. Sənə iş lazımdır yoxsa ki xanım? Desə iş lazımdır, niyyətim pakdır, hansı lom inanarsan mənim canım? Elələri var ki, oğlanlıq bilmir, pulun hesabına eləyir xodu. Fəhləlik eləyən oğlan görmüşəm 5 dənə oğlandan, biri də odur.